Nəsimi rayonunda insanların etimadından sui-istifadə edərək dələduzluq yolu ilə onları Avropada işə düzətmək adı altında aldadıb və xeyli miqdarda maddi vəsaitlərini ələ keçirən şəxs saxlanılıb. Nəsimi rayon polis idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində paytaxt sakini Vüsal Məmmədov saxlanılıb. Araşdırma zamanı müəyyən edilib ki, Vüsal Məmmədov bir neçə ay əvvəl Nəsimi rayon ərazisində ofis açaraq müxtəlif vasitələr, o cümlədən sosial şəbəkələrdə xaricdə yüksək məvacibli iş elanları verməyə başlayıb. O iş üçün ona müraciət edən şəxsləri Almaniya, Çexiya, Polşa Respublikasında yerləşən şokolad fabrikləri, Norveç Krallığında balıq fabriki, Estoniya Respublikasında yerləşən avtomobil zavodunda işlə təmin edəcəyinə söz verərək onları dələduzluq yolu ilə aldadıb. Hələlik polisə rəsmi şəkildə müraciət edən 15 nəfər zərər çəkəni bu üsulla aldadan Vüsal Məmmədov ümumilikdə onların 50 min manata yaxın pulunu ələ keçirdiyini etiraf edib. 2019-cu ildə Nəsimi rayon ərazisində ofis tutmuşam və öz Facebook səhifəmdə Avropada iş elanları vermişəm. Bu elanlara əsasən vətəndaşlar mənə müraciət ediblər. Müraciətlərin əsasını onlara qəbul etmişəm. Onlardan müəyyən məbləğ alıb, yəni Avropada işlə təmin etmək üçün vəd vermişəm. Qeyd olunan faktla bağlı Nəsimi rayon polis idarəsinin istintaq şöbəsində Cinayət Məcəlləsinin 178.2.2 dələduzluq təkrar törədildikdə 178.2.4 xeyli miqdarda ziyan vurmaqla törədildikdə maddələri ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Bu şəxsin əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, 102 zəng mərkəzinə, Nəsimi rayon polis idarəsinə və ya ərazi üzrə polis idarə şöbə və ya bölmələrinə müraciət edə bilərlər.